Ən böyük xəyallarımız gerçək olur. Azərbaycan prezidenti İlham Əliyev qardaş ölkənin başçısını Azərbaycanın mədəniyyət paytaxtı olan Şuşa şəhərində təntənəli şəkildə qarşılayır. Kardeşim, bir sarılalım. Qarabağ torpağına hoş geldiniz. Hoş bulduk. Emine Hanım, hoş geldiniz. Şuşa şəhərində düşmənlərə əsl gözdağı olan iki qardaş dövlət arasında Şuşa bəyannaməsi imzalanır. Bütün bunlar bəzən adama yuxu kimi gəlsə də həqiqətdir. Bu birlik, bu əzəmət isə hələ çox həqiqətləri üzə çıxaracaq. Var, dağın arasında. Orası Xankəndi şəhəri. Otel orada mı? Hayır, o... Orada da olacak. Ermənistanda isə seçki qabağıdır və həmişə olduğu kimi öz xalqına yalan danışan Paşinyan növbəti yalanını da öz xalqına sırıyıb. Onun sözlərinə görə artıq Azərbaycanın Ermənistan ərazisindəki olan anklav söhbətləri bağlanıb. O ərazilər elə Ermənistanın tərkibində qalacaq. Ermənistanın bu saxtakarlığını isə elə saxta.info saytı araşdırıb. Nikol Paşinyan Azərbaycanla ərazi mübahisələrinin həlli üçün Sovet dövründən mövcud olan anklavların mübadiləsindən imtina təklifi ilə çıxış eləyib. O bu barədə Tovuş bölgəsinin sakinləri ilə seçki qabağı görüşündə açıqlama verib. Paşinyan deyib ki, beynəlxalq hüquqa və təcrübəyə əsaslanan ümumi məntiq var. Həmin məntiqə görə hazırda mövcud olan vəziyyət dəyişilməzdir. Çünki Ermənistanın da Azərbaycanın nəzarətində olan bir anklavı var. Artsavaşen. Gədəbəy ərazisindəki başkəndi nəzərdə tutur. Paşinyan bildirib ki, məntiqlə anklav anklavla dəyişdirilməlidir. Bununla yanaşı o deyib ki, qarşılıqlı olaraq Azərbaycanın nəzarətində qalan ərazi Azərbaycanın, Ermənistanın nəzarətindəki ərazi isə Ermənistanın nəzarətində qalmalıdır. Əlavə olaraq Paşinyan qeyd edib ki, Ermənistan və Azərbaycanın yurisdiksiyasında təxminən eyni miqdarda analoji ərazi var. Saxta.info Paşinyanın açıqlamaları ilə bağlı dəqiqləşdirmələr aparıb. Öncə qeyd eləyək ki, rəsmi Bakı Paşinyanın oğlu Aşotun Azərbaycan tərəfindən tutulan diversantlarla mübadilə edilməsi barədə qəribə təklifinə məhəl qoymadığı kimi, onun bu təklifinə də reaksiya verməyib. Paşinyan iddia eləyir ki, 10 noyabr tarixli üç tərəfli bəyanatın ilkin versiyasında Qazaq rayonundakı ərazilərin 20 noyabr 2020-ci il tarixinədək Azərbaycana qaytarılması barədə bənd olub. Amma sonradan bu bənd sənəddən çıxarılıb. Həqiqətən, bəyanatın Kreml saytında yayımlanan versiyasında belə bir məqam var idi. Sonraki variantda bu bənd olmuyor və Paşinyan bunu özünün qələbəsi hesab eləyir. Qeyd eləmək lazımdır ki, bu sənədin mətnində yeganə dəyişiklik deyil və qalanları tamamilə erməni tərəfinin maraqlarına ziddir. Xüsusilə Stepanakert sözü həmçinin Ermənistan-Laçın dəhlizini özündə saxlayır. Müddəası üç tərəfli bəyanatdan yoxa çıxıb. Digər tərəfdən anklav məsələsinin 10 noyabr razılaşmasından çıxarılması
məsələnin bağlanması demək deyil. Bir ay əvvəl Ermənistanın Vatikandakı keçmiş səfiri Serj Sarkisyanın kürəkəni Mikel Minasyan sosial şəbəkədə yaydığı açıqlamada qeyd edib ki, Azərbaycan, Rusiya və Ermənistan arasındakı sərhədlərin delimitasiyası və demarkasiyası məsələsinə dair hazırlanan sənəddə Tavuş bölgəsinin 5, Ararat bölgəsinin 1 kəndinin Azərbaycana verilməsi ilə bağlı bənd var. Qeyd eləyək ki, məhz bu məsələnin Ermənistan Xarici İşlər Nazirliyində kütləvi istefaların səbəbi olduğu bildirilir. Xatırladaq ki, nazir Ara Ayvazyanın ardınca bütün müavinləri və sözçüsü postlarını tərk ediblər. Bu mənada göründüyü kimi Azərbaycanın keçmiş dövlət sərhədlərinin tamamilə bərpası məsələsi gündəmdədir. Bundan əlavə erməni mənbələri Azərbaycan tərəfinin bu istiqamətdə işlədiyini təsdiqləyiblər. 2021-ci il mart ayının 7-sində Ermənistanın keçmiş baş naziri Qrant Baqratyan özünün Facebook səhifəsində yazıb. Hazırda Azərbaycan əskərləri Tavuş bölgəsindəki Azatamut icmasında keçmiş Barxudarlı yaxınlığında ölçü işləri aparırlar. Artıq onlar vətəndaşlarımıza yaxınlaşaraq çox nəzakətlə deyiblər ki, evlərinizi və tövlələrinizi çayın o tayına köçürün. Xatırladım ki, Ermənistan Azərbaycan sərhədlərinin bu hissəsində müharibə olmayıb. Barxudarlı stansiyasında problem olub. Ancaq Azərbaycan Barxudarlıdan 20 dəfə böyük ərazimizə, Artsavaşenə, yəni başkəndə nəzarəti ələ keçirib. Yada salaq ki, Paşinyan iki ölkənin anklav ərazilərinin praktik olaraq bərabər olduğunu iddia eləyir və bildirir ki, əgər heç nə qaytarılmasa belə heç kim heç nə itirmir, amma hər şey olduğu kimi qalır. Göründüyü kimi Paşinyan Azərbaycan ərazisindəki başkəndlə Ermənistan ərazisindəki bütün Azərbaycan anklavlarını bərabərləşdirməyə çalışır. Maraqlıdır, Paşinyan nə dərəcədə doğru danışır? Qeyd edeyim ki, 1992-ci ildə Azərbaycan ordusunun nəzarətinə keçən başkəndin ərazisi 40 kvadrat kilometrdir. Həmin dövrdə Ermənistan ordusu Qazax rayonuna daxil olan 7 Azərbaycan kəndini və Naxçıvan Muxtar Respublikasına məxsus olan bir kəndi işğal edib. Həmin kəndlərin ərazisi də məlumdur. Yuxarı Əskipara 8,6 kvadrat kilometr, aşağı Əskipara 9,1 kvadrat kilometr, Baqanis ayrım 40 kvadrat kilometr, Barxudarlı 10,1 kvadrat kilometr, Sofulu 22 kvadrat kilometr, Qızıl Hacılı 11 kvadrat kilometr, Xeyrimli 4,1 kvadrat kilometr, Kərki 19,2 kvadrat kilometr. Göründüyü kimi, Qazax rayonunun işğal olunmuş 7 və Naxçıvanın bir kəndinin ümumi ərazisi 124 kvadrat kilometrdir ki, bu da başkəndin ərazisindən 3 dəfə çoxdur. Buradan bu nəticəyə gəlmək olar ki, Paşinyanın ərazi mübadiləsi məsələsinin gündəmə gətirməklə məqsədi Ermənistan ərazisini Azərbaycan kəndləri hesabına artırmaqdır. Rusiyalı tarixçi Oleg Kuznetsovun sözlərinə görə, Sovet İttifaqının dağıldığı dövrdə hətta ondan da əvvəl Ermənistan ərazisində 4 Azərbaycan anklavı olub. Üstəlik, hardasa bir qrup kənd, ayrı yaşayış yerləri və hətta məskunlaşdırılmamış tarixi yerlər də olub. Tarixçi xatırladıb ki, ilk ən vacib anklav Naxçıvan Muxtariyyətinin Sədərək bölgəsinin inzibati tabeliyində olan Kərkidir. Daha bir eksklav Ağustafaya, ikincisi isə Qazaxa tabe idi. Vaxtilə oradan bir neçə min Azərbaycanlı çıxarılıb. Bu ərazilər rəsmi Bakının nəzarətinə qayıtmadan Azərbaycanın ərazi bütövlüyünün bərpası 100% tamamlanmamış hesab edilə bilməz. Kərki kəndinin bir neçə nəqliyyat marşrutunun kəsişməsində yerləşdiyini deyən Kuznetsov bu ərazinin iqtisadi baxımdan da əlverişli olduğunu diqqətə çatdırıb. Ermənistan tərəfi özü də ətrafında müzakirələrin getdiyi kəndlərin kimə mənsub olduğunu bilir. Ermənistan parlamentinin hakim Mənim Addımım blokundan olan deputat Vaqe Qalmuyan jurnalistlərə açıqlamasında xəritəyə əsasən Barxudarlı, Sofulu, Xeyrimli, Voskapar, Yuxarı Əskipara kəndlərinin Azərbaycan əraziləri olduğunu deyib.
Azərbaycanda Qazax rayonunun işğal olunmuş kəndləri Baqanis Ayrım, Soflu, Qızılhaclı, Aşağı Əskipara və başqa yaşayış məntəqələrinin də tezliklə erməni işğalından azad olunacağına şübhə etmirlər. Qazax rayonu icra hakimiyyətindən verilən məlumata görə rayonun ermənilər tərəfindən işğal olunmuş kəndlərində qədim abidələr məhv edilib. Ermənilər yuxarı və aşağı Əskipara, Baqanis Ayrım, Qızılhaclı, Barxudarlı, Soflu və Xeyrimli kəndlərindəki tarixi abidələri dağıdıblar. Yuxarı Əskiparada 13 mədəniyyət abidəsi, aşağı Əskiparada isə 2 qədim abidə var idi. Bunların arasında qalanlar dəyirman və karvanların keçməsi üçün körpü olub. Müşahidələr işğal altındakı kəndlərdə bütün tarixi abidələrin məhv edildiyini göstərir. Bu barədə beynəlxalq təşkilatlara məlumat verilib. Xatırladaq ki, erməni silahlı dəstələri 1990-cı ilin martından etibarən Qazax rayonunun sərhəd kəndlərini atəşə məruz qoyublar. Ermənilər əvvəlcə Baqanis Ayrım kəndini, 1992-ci ilin aprelində isə Barxudarlı və Soflunu ələ keçiriblər. Sonra aşağı Əskipara, Xeyrimli, Qızılhaclı, yuxarı Əskipara işğal edilib. Ekspertlərin fikrincə erməni tərəflərinin qorxusu yalnız ərazilərin qaytarılacağı ilə bağlı deyil. Paşinyanın mübadilə təklifi digər amillərlə əlaqədardır. Məsələ burasındadır ki, 1990-cı ildə etnik təmizləmənin ilkin qurbanı olan Baqanis Ayrım kəndi Ermənistanı Gürcüstan və Rusiya ilə birləşdirən İcevan-Noyan-Beryan magistral yolunun kənarında yerləşir. Ermənistanda kəndin Azərbaycana qaytarılmasından sonra ermənilərin nəqliyyat əlaqələrində problem yaşanacağından qorxurlar. Bundan əlavə, bu ərazilərdən qaz kəmərləri də keçir. Ermənistanın şimalını cənubu ilə birləşdirən yolun üzərində yerləşən Kərki kəndi də az əhəmiyyət daşımır. Erməni ekspertlərinin fikrincə, Azərbaycanla sərhədlərin müəyyənləşdirməsinə dair Minasiyanın açıqladığı, həqiqiliyi artıq baş nazir vəzifəsini icra edən Nikol Paşinyan tərəfindən tanınan sazişin reallaşması Ermənistanın tamamilə mühasirəyə düşməsi ilə nəticələnə bilər. Belə ki, Tovuş bölgəsindəki anklav kəndlərin geri qaytarılması ilə Ermənistandan Gürcüstana gedən yol bağlanacaq. Bundan əlavə, Kərki kəndinin Azərbaycana təhvil verilməsi Ermənistanı 2 hissəyə böləcək, deyə erməni ekspertlər bildiriblər. Geri gəlmişkən, hələ fevral ayında erməni kütləvi informasiya vasitələrinin yazdığına görə Paşinyan Kərki kəndində məskunlaşan ermənilərin çıxarılmasına dair göstəriş verib. Joxovurt qəzetinin məlumatına görə Paşinyan qubernator Razmik Tevonyan və Ararat bölgəsinin alay komandiri ilə görüşüb. Görüş zamanı Kərki kəndinin gələcək taleyi müzakirə olunub. Qəzet iddia eləyir ki, üçtərəfli razılaşmaya əsasən Kərki kəndi də daxil olmaqla bəzi anklav ərazilər Azərbaycana qaytarılacaq və Paşinyan yaxın gələcəkdə kəndi tərk eləməklə bağlı göstəriş verib. Xatırladaq ki, hələ aprel ayında erməni politolog Qrant Melik Şahnazaryan da Şurnuq kəndinin bir hissəsindən başqa Kərkinin də Azərbaycana veriləcəyinə dair açıqlama yaymışdı. Bütün qeyd edilənlərdən belə nəticəyə gəlmək olar. Birincisi, Azərbaycanın eksklav ərazilərinin suveren hüquqlarının bərpası məsələsi gündəmdə qalır. İkincisi, Nikol Paşinyan Ermənistan ərazisindəki anklavlarla bağlı danışıqlara başlamağa hazırdır və son açıqlamaları yalnız seçki-qabağı xarakter daşıyır. Üçüncüsü, anklavların mübadiləsi heç bərabər deyil ki, Azərbaycan tərəfi öz maraqlarına zidd olaraq buna razılaşsın. Saxta.info bu qənaətə gəlib ki, Ermənistanın baş naziri vəzifəsini icra edən Paşinyanın açıqlamaları gerçəkliyi əks etdirmir.